Siz bu Göytürk xaqanlığı dövründə bizim bir Göytürk xaqanlıq dövlətimiz olub. Həmin dövrdə deməli ordu 3 hissədən ibarət olub. Atlı dəstələri, ox atanlar və alpaqutlar. Alpaqutların missiyası nə idi? Bunlar deməli səhər qoşunlar qarşı-qarşı gəlməmişdən öncə bunlar gecə düşmən düşərgəsinə daxil olurdular və sayları da az olurdu və səhərə qədər düşmən düşərgəsində vuruşurdular. Yəni, təbii ki, onlar ora, belə deyək də, ölümə gedirdilər, amma əsir düşmürdülər. Onlar səhərə qədər döyüşürdülər və düşmən ordusunu səhərə qədər yatmağa qoymurdu, yorurdu. Və səhər də ordular qarşı-qarşıya gələndə, təbii ki, yorğun və yuxusuz ordu asanlıqla məğlub olurdu. Yəni, bu alpaqutlar belə götürür, xüsusi təyinatlı döyüşçülər olur. Məsələn, həmin dövrdə, məsələn, Göytürk xaqanlığı, məsələn, iki, daha sonralar iki yerə parçalandı və ətraflarını Sasani imperiyası, Çin imperiyası, Roma imperiyası, məsələn üçün qonşuluqda, yəni bu imperiyalar var idi və sual olunurdu ki, bəs bunlar parçalanmış, zəiflənmiş bir dövləti nəyə görə hücum eləyə bilmirdilər? Bu da nəyə görə eləyə bilmirlər? Çünki onlar yaxşı bilirdilər ki, yəni ordu iki yerə parçalansa da, amma bu türklərin bir həyat tərzi olub, yaşayış tərzi, mənim, belə deyək, bir hərbiçi kimi yaşayırlar. Məsələn, bu günləri bizim üçün səhər durdun, getdin məktəbə, gəldin, hazırlıq və yaxud iş, bu adi bir normal həyat tərzidir. Amma həmin devirdə elə deyil idi. Məsələn, həmin devirdə 4-5 yaşında uşaq qoyunun belində, məsələn, oxla bir sıçan vurmalı idi. 7-8 yaşında artıq 2 sıçan vurmalı idi. 10 yaşında artıq at belində ovlamalı idi və artıq 16 yaşına çatanda bu artıq hər tərəfli formalaşmış bir döyüşçüyə çevrilirdi, alpa çevrilirdi. Yəni bu alpaqut, yəni bu kökü belə deyək də ta qədimlərə gedib çıxır. Sadəcə olaraq bir müstəqil türk dövlətləri var, türk xalqları var. Yəni hər bir türk millətinin özünə xas bir döyüş mədəniyyəti var. Məsələn, Türkiyədə bir cür, Azərbaycanda, Özbəklərdə, Qırğızlarda və s. Bunu sadəcə bu iki dövrə qədər gəlib çıxmamışdı, təbii ki. Amma sağ olsun, mən beynəlxalq dərəcəli idman ustası Qutsal Vasif Namazov tərəfindən, yəni bu ideya Azərbaycana gətirildi. Yəni, burada nədir? Yəni, qədim türk döyüş sənətlərindən götürülüb, müasir dövrün idman qaydalarına uyğun olaraq sintezləşdirilmiş, ərsəyə gətirilmiş bir idman növüdür. Yəni, idman növü kimi, belə deyək də, yeni bir idman növüdür və federasiya yeni yaranmış federasiyadır, amma bunun kökləri tarixə bağlıdır. Məsələn, bu günləri bir sıra, məsələn, indi ölkələr diktə edirlər ki, bizim hərb mədəniyyətimiz, bizim döyüş mədəniyyətimiz daha qədimdir. Amma mən hər zaman, məsələn, bunu diktə eləyənlərə, təbii ki, başqa millətdən olanlara, həmişə bir sualım olur ki, yaxşı, əgər siz diktə edirsiniz ki, məsələn, götürək Çini, sizin döyüş mədəniyyətiniz, türkün döyüş mədəniyyətindən əgər daha qədimdirsə, bəs Çin səthi nəyə görə tikilib? Türklərdən qorunmaq üçün. Və sayca az olan türklər həmin devirdə özlərinin 3-4 dəvə çox olan bir Çin ordusunu məğlub edir və məcbur edir ki, o Çin ordusunu geri çəksin və möhtəşəm Çin səhətini tiksin. Yəni, bunun özü elə bir faktdır ki, bizim hərb döyüş mədəniyyətimiz daha qədimdən inkişaf edir. Elementar bir şeydən misal gətirir, məsələn, bizim geyimlər, biz ona kimono demirik, bu əslində çapandır. Çünki çapan bizim geyimliyimiz, o geyim tərzi həmin dövrdə döyüşçülərin geyim tərzi olublar. Məsələn, indi baxsanız, məsələn üçün görərsiniz ki, indi bu günləri bir sıra şərq ölkələrinin idman paltarları, məsələn, indi kimono deyirlər, çapan kimi yeni. Amma onu qeyd etmək istəyirəm ki, ilk dəfə olaraq, yəni bu geyim forması sırf türklərdən götürülür. Yəni, bu tarixi bilgilər də var, araşdırmaçılar da var. Yəni, ən maraqlısı da odur ki, yəni biz ən çox, məsələn, bu araşdırmaları aparanda Azərbaycan tarixçiləri və yaxud da türk çağırçılarının, yəni onların araşdırmalarından çox bu Çin, Koreya, Yapon
döyüş mədəniyyətlərini araşdıranların, məsələn, tarixçilərinin, onların fikrində, məsələn, onlar özləri yazırlar və onlar özləri də deyirlər ki, bəli, məsələn, biz bu döyüş mədəniyyətini türklərdən götürdük, biz, məsələn, bu geyim formasını türklərdən götürdük. Yəni, bu günləri də Alpaqut sadəcə bunu təbliğ edir. Yəni, burada Alpaquta mən idman növü kimi deməzdim, bu həm də biz mədəniyyətimizi təbliğ edir.